Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Türkiyə hərbi bazasının ölkəmizdə olması labüdür. Çünki Rusiyanın Ukraynanın Donbas, Zaporojye və Xersonda qondarma referendum keçirməklə bu regionları Rusiyaya birləşdirməsi beynəlxalq hüquqa meydan oxumaqdır. Ukrayna hücumu dayandırsa, bu Ukraynanın bir dövlət kimi fiyaskosuna və Rusiyanın qərb qarşında mövqelərini möhkəmləndirəcək. Bu anneksiya daxildə Putinin reytingi yüksəldə bilər. Ona görə də ABŞ başda olmaqla kollektiv qərb Ukraynaya hərbi dəstəyi artıracaq. Kiyev hücumları intensivləşdirilməsi gözlənilir. Yeni Sabah az xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullahzadə qeyd edib. Artıq Rusiyaya qonşu ölkələr bundan nümunə götürüb öz təhlükəsizliyini təmin etməlidir. Xüsusilə Azərbaycan Türkiyə ilə hərbi inteqrasiyanı inkişaf etdirilməli və ölkəmizdə hərbi bazasını yaratmalıdır. Putinin Ukraynanın ərazilərini işğal edərək öz ərazisinə birləşdirməsi strateji olaraq Rusiyanı zəiflədəcək politoloq bildirib. Ermənistan ordusunun əsgəri hərbçi yoldaşını azərbaycanlı zənn edib öldürdü. Ermənistan ordusunun əsgəri hərbçi yoldaşını azərbaycanlı zənn edib güllələyib. Konkret az xəbər verir ki, bu barədə erməni mediasına Ermənistan İstintaq Komitəsinin mətbuat xidmətindən məlumat verilib. Hərbçinin ölümü faktı üzrə döyüş növbətçiliyi və döyüş xidməti qaydalarının pozulması faktı üzrə cinayət işi başlanıb. İlkin məlumata görə 30 sentyabr 2022-ci il tarixində saat 23:40 radələrindən sayılı hərbi hissənin döyüş postunda olan müddətli həqiqi hərbi xidmət qulluqçusu addım səsi eşidib. O, düşmən ordusunun hərbçisinin ona yaxınlaşdığını zənn edib və müəyyən edilmiş döyüş növbətçiliyi qaydalarını pozub. O, həmkarı istiqamətində ona təhkim edilmiş AKİM avtomatından atəş açıb, nəticədə əsgər ölümcül güllə yarası alıb. Atəş açan əsgər Ermənistan Cinayət Məcəlləsinin 540-cı maddəsinin 6-cı hissəsində nəzərdə tutulan cinayəti törətməkdə şübhəli bilinərək saxlanılıb. Faktla bağlı ilkin araşdırma aparılır deyə məlumatda bildirilir. Xatırladaq ki, bundan qabaq Ermənistan Müdafiə Nazirliyi sentyabrın 30-dan sayılı hərbi hissənin döyüş mövqeyində 2003-cü il təvəllüdlü çağırışçı əsgər Qıraçay Kəramyanın güllə yarası ilə meyitinin tapıldığını bildirib. Macron da elçisini Bakıya göndərir, vasitəçi bolluğu nə verəcək? Prezident Emmanuel Macronun Ermənistan və Azərbaycan liderləri ilə danışıqlarının davamı olaraq Cənubi Qafqaz üzrə xüsusi səfir Brice Roquefort bu həftənin sonuna dək Bakıya, oradan isə İrəvana gedəcək. Bu barədə Fransa Xarici İşlər Nazirliyindən bildirilib. Məlumatda o da bildirilir ki, Roquefort yanaşı Fransa prezidentinin diplomatik müşaviri Isabelle Dupont da milli nümayəndə heyəti statusunda bölgəyə səfər edəcək. Qeyd edək ki, az öncə Rusiya və ABŞ emissarları da ayrı-ayrılıqda Bakıya səfərlər etmişdilər. Ancaq hələ ki ortada nəticə yoxdur, Ermənistanı konstruktiv sülh danışıqlarına məcbur etmək mümkün olmur. O zaman Fransalı elçinin səfəri nəyi dəyişəcək? Yoxsa prosesi ləngidən elə vasitəçi bolluğudur. Onu da qeyd edək ki, erməni tərəfi fransız diplomatın səfəri ilə bağlı da ənənəvi təhrifə və yalana yol verib. Belə ki, o Rikerdə Xabayev kimi xüsusi elçi qismində deyil, ATƏT-in Minsk qrupunun Fransalı həmsədri kimi təqdim edilib. Halbuki Roquefort həmsədir deyil, həmsədir olsaydı Fransa Xarici İşlər Nazirliyi bunu vurğulayardı. ABŞ nümayəndəsi Filip Riker isə bu yaxınlarda yeni Amerikalı həmsədir təyin edilsə də, eyni zamanda Cənubi Qafqaz üzrə xüsusi nümayəndədir. İkinci yandan Azərbaycan onları məhz xüsusi nümayəndə olaraq qəbul edir, həmsədir qismində yox. Yeri gəlmişkən diplomatik mənbələr bildirir ki, Roquefort səfərinin Minsk qrupunun fəaliyyəti ilə heç bir bağlılığı yoxdur. Fransa tərəfinin səfərlə bağlı Azərbaycan Xarici İşlər Nazirliyinə göndərdiyi rəsmi sənəddə də Minsk qrupu ifadəsi yer almayıb. Bu onu göstərir ki, rəsmi Paris-Bakının diplomatları bu statusda qəbul etməyəcəyini yaxşı anlayır və yeni reallığı qəbul etmək məcburiyyətindədir. Əlbəttə ki, İrəvanın bu cür yalanları Minsk qrupunun hələ də yaşadığı Dağlıq Qarabağ konfliktinin çözülmədiyi görüntüsünü saxlamağa hesablanıb. Ancaq bunlar əbəs cəhdlərdir. Onu da qeyd edək ki, artıq Azərbaycan Prezidenti İlham Əliyev Fransa Prezidentinin diplomatik müşaviri Isabelle Dupont-u qəbul edib. Görüşdə Fransa Prezidenti Emmanuel Macronla Azərbaycan Prezidenti İlham Əliyev arasında son dövrlərdə telefon danışıqları əsnasında aparılmış müzakirələr və konstruktiv dialoq qeyd olunub. Söhbət zamanı Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşdırılması, sülh müqaviləsi üzrə danışıqlar prosesi, sərhədlərin delimitasiyası və kommunikasiyaların açılması məsələləri ətrafında fikir mübadiləsi aparılıb. İlham Əliyev Azərbaycanın üzləşdiyi mina problemi və 1-ci Ermənistan-Azərbaycan müharibəsindən etibarən 4000 nəfərə yaxın Azərbaycan vətəndaşının itkin düşmüş hesab edildiyini vurğulayıb. Bu məsələlərin həllinin vacibliyi qeyd edilib. Görüşdə qarşılıqlı maraq doğuran məsələlər, o cümlədən Azərbaycan-Fransa iki tərəfli əməkdaşlıq məsələləri müzakirə olunub. Əlavə edək ki, xüsusi nümayəndə Roquefort-un səfər marşrutu da İrəvandan deyil, Bakıdan başlayacaq.
sonra İrəvana və Tiflisə gedəcək. Rusiya-Ukrayna müharibəsi ilə bağlı bütün proqnozlar iflasa uğradı. Kamran Məmmədli. AK Partiya Mərkəzi Aparatının rəhbəri siyasi ekspert Kamran Məmmədli diktə edən tərəfin Azərbaycan olduğunu işarə etdi. ABŞ nümayəndələrinin bölgəyə son səfərlərindən sonra düşünmürəm ki, Brice Rakfiyenin səfəri hansısa ciddi siyasi dəyişikliklərə səbəb olacaq. Xatırlatmaq istərdim ki, bu səfər il ərzində Brice Rakfiyenin Azərbaycana artıq ikinci səfəridir. Bundan öncə may ayında Brice Rakfiye İlham Əliyev ilə görüşmüş və onunla bölgədəki sülh prosesini müzakirə etməsinə baxmayaraq hansız ciddi dəyişikliklərə nail ola bilməyib. Fikrimcə bu səfərində əsas mövzusu yenə Azərbaycan və Ermənistan arasında qərbin maraqlarını təmin edəcək sülhün imzalanması və ən əsası Rusiyanın bölgədəki siyasi proseslərdən kənarlaşdırılması ətrafında olacaq. Ancaq Azərbaycan qərbin bu formada hər istəklərinə ciddi yanaşmamalı, Azərbaycanın dövlət maraqlarına uyğun olaraq balanslı siyasətini davam etdirməlidir. Azərbaycan tərəfi Fransanın 2-ci Qarabağ savaşında qərəzli mövqe tutmasını və beynəlxalq hüquqa zidd açıqlamalar verməsini və hələ də bu açıqlamaları günümüzə qədər davam etdirməsini Rokfeyə bir daha xatırlatmalı, Fransanı bu məsələlərdə ədalətli mövqe tutmasına dəvət etməlidir. Çünki bunlar baş vermədikcə Azərbaycan və Fransa arasında hər hansı ciddi razılığın əldə edilməsi qeyri-mümkün görünür. Düşünürəm ki, bu görüş Azərbaycanın diktəsi altında keçməli və daha çox tələb edən biz olmalıyıq. Brice Rakfiye eyni zamanda 1918-ci il Paris Sülh Konferansında təsdiq və çap edilmiş. Zəngəzurun bizim qədim torpaqlarımız olmasını əks etdirən həmin Azərbaycan xəritəsi xatırladılmalı ki, bundan sonraki Rəvan səfərində Paşinyana nə deyəcəkləri və Azərbaycanın bu məsələdəki mövqeyi hamıya aydın olsun. Niyaməddin Orduxanlı Baxı Cephe sədrinin müavini, politolog Niyaməddin Orduxanlı xalqımızın Fransanı yaxşı xatırladığını bildirdi. Fransa dövləti 30 ildir Qarabağ münaqişəsinin həlli ilə bağlı yaradılmış ATƏT-in Minsk qrupunun 3 dövlətindən biri kimi fəaliyyət göstərir. Bu 30 ildə Fransa nəyə nail oldu ki? Hər 3 dövlət ABŞ, Rusiya və Fransa ermənilərin maraqlarından çıxış etdi. Fransanın vasitəçiliyindən ədalət gözləmək doğru deyil. Azərbaycan xalqı da Fransanı qatı ermənipərəst ölkə kimi tanıyır. Uzun illər torpaqlarımız işğal altında qaldı, 1 milyon vətəndaşımız evindən didərgin düşdü, bu insanların taleyinə Fransa dövləti biganə qaldı. Beynəlxalq hüquq Azərbaycan tərəfində ola-ola yeni Ermənistanı müdafiə etdilər. Rusiya Ukraynanın ərazisini işğal edir və onu təcavüzkar adlandırırlar. Ancaq Ermənistan Azərbaycanın torpağını işğal edib, bizə deyirlər gedin danışıqlar yolu ilə həll edin. Bax, budur bunların riyakarlıq. Xarici İşlər Nazirliyi rəhbərlərinin Cenevrə görüşü sülh yoxsa müharibə gətirəcək. Kreml diqqətlə izləyir. Ermənistan başnaziri Nikol Paşinyan ölkənin ictimai televiziyasına müsahibəsində bildirib ki, hazırda masada Ermənistanla Azərbaycan arasında imzalanacaq heç bir sənəd yoxdur. Paşinyanın sözlərinə görə belə bir sənəd olsaydı yaxşı olardı, çünki bu tərəflərin bəzi məsələlərdə razılığa gəlməsi demək olardı. O qeyd edib ki, hazırda heç bir sənəd yoxdur və oktyabrın 2-sində Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin görüşündə sülh müqaviləsinin məzmunu ilə bağlı substantiv danışıqlar başlayacaq. Məlum olduğu kimi Ceyhun Bayramov və Ararat Mirzoyan oktyabrın 2-sində Cenevrədə görüşəcəklər. Əgər onların görüşü sülh sazişinin məzmunu ilə bağlı substantiv danışıqların başlanması deməkdirsə, bu həm də hansısa substantiv başlanış nöqtəsinin olduğunu göstərir. Ən azı bugünə kimi Ermənistan və Azərbaycanın mövqelərinin mahiyyətcə fərqli olduğu aydındır. Azərbaycan üçün Qarabağ məsələsi artıq həll olunub və sülh müqaviləsi danışıqlarında hər hansı status müzakirə mövzusu ola bilməz. Azərbaycan sülh istəyir, Ermənistan isə məğlub tərəf olduğu üçün itirdiklərini maksimum geri qaytarmağa çalışır və buna görə hələlik sülh müqaviləsində maraqlı görünmür. Ermənistan xarici havadarlarının dəstəyinin gücünü hiss etdikcə təxribatları genişləndirə bilər. Ancaq regionda hər hansı güc qarşı durması İrəvanın xeyrinə ola bilməz. Münasibətləri dəyişmək üçün sabitlik lazımdır. Beləliklə, sabitliyin pozulması riskləri və təhlükələrə əsaslı çıxılmaz vəziyyət yaranır. Oktyabrın 2-sində Cenevrədə o vəziyyətdən çıxılmanın mümkün olub-olmayacağını söyləmək çox çətindir. Hazırda sabitliyin gəzdiyi ip son dərəcə incədir.